İlqar Mirzəyev haqqında məlumat. İlqar Mirzəyev 1973-cü il mayın 8-də Qardabanın şəhərində anadan olub. 1980-ci ildə həmin şəhərin orta məktəbinə daxil olmuş, 1990-cı ildə bitirmişdir. 1991-ci ildə Heydər Əliyev adına Ali Hərbi Məktəbinə qəbul olmuşdur. 1995-ci ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbi bitirdikdən sonra Leytenant rütbəsi ilə xidmətə başlamışdır. 2003-2005-ci illərdə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Hərbi Akademiyası ixtisası üzrə təhsilini təmkinləşdirmişdir. 2016-cı ildə Aprel döyüşləri zamanı göstərdiyi şücaət və qəhrəmanlığa görə vətənə xidmətə görə 2-ci və 3-cü dərəcəli medalı ilə təltif olunmuşdur. 2019-cu il 23 fevral tarixində 3-cü Ordu Korpusu Artilleriya rəisi təyin olunmuşdur. İlqar Mirzəyev 2020-ci il iyulun 14-də Tovuz rayonu istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalmışdır.